Dünən axşamdan başlayan güclü külək sabaha qədər davam eləyəcək. Fövqəladə Hallar Nazirliyi vətəndaşlara müraciət eləyərək təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Yağın təhlükəsizliyi qaydalarına da ciddi riayət edilməlidir. Çünki külək yanğının söndürülməsini çətinləşdirir.